Əziz 10-cu sinif şagirdləri, hər birinizi növbəti Azərbaycan dili dərsində xoş gördük. Bugünkü Azərbaycan dili dərsimizin mövzusu Bahar nəğmələri adlanır. Gəlin, Bahar nəğmələri başlığı altında bizə təqdim olunan mətnlə və mətnindən çıxan əsas informasiya ilə tanış olaq. Demək, mətndə biz fransız sənətşünas və kolleksiyonerləri Edit və Monsieur Aynar'ın zəngin kolleksiyasının olduğunu və onların dünya rəssamları ilə bağlı dərin bilgiyə sahib olduğunun İlk növbədə informasiyasını alırıq. Sonradan isə bu kolleksiyada diqqəti çəkən bir imzasız tablonun da olduğunu görürük və həmin o imzasız tablo bu kolleksiyaya baxan hər kəsin diqqətini özünə cəlb edir, xüsusən də Editin diqqətini. Və ona görə də belə qərara gəldilər ki, həmin tablonun axtarışına çıxsınlar. Bu tablonun Monsieur Aynar'a necə gəlib çatdığını öyrənməkdən ötürü onlar bir yola başlayırlar və həmin yol onları Monsieur George'un evinə aparıb çıxarır. Onlar Monsieur George'u müraciət edirlər və Monsieur George da onlara bildirir ki, mən bir müddət əvvəl Azərbaycanda səfərdə olmuşam və bu rəsmi mənə Azərbaycanlı bir rəssam bağışlayıb. Bağışlamağın da səbəbi ondan ibarət olub ki, mən onun qalereyasını lent almışam və onun mənim gördüyüm işə olan münasibəti həmin tablonu mənə bağışlamasından ibarət olub. Amma kolleksiyonerlər özləri də heyrət edirlər ki, rəssam necə ola bilər ki, bir əsərini heç bir imza olmadan başqa bir şəxsə bağışlasın. Ona görə də onlar bu izlə Azərbaycanlı rəssamları kəşf edirlər və həmin Azərbaycanlı rəssamların çəkdikləri əsərlərlə daha yaxından tanış olurlar və bu işdə onlara kömək edən əsas şəxs Monsieur George'un foto arxivi və onun foto qalereyası olur. Fotoşəkillərin izi ilə onlar Bahar nəğmələri tablosunun müəllifini tapırlar və belə müəyyən olunur ki, Bahar nəğmələri tablosunun müəllifi məşhur bir fransız rəssamı deyil, o Azərbaycanlı dahi rəssam Səttar Bəhluzadədir. Həmçinin bu kolleksiyonerlər bu rəsmin köməyi ilə başqa bir dahi Azərbaycanlı rəssam Toğrul Nərmanbəyovun da əsərləri ilə tanış olurlar və ondan sonra onlar belə bir qənaətə gələ bilirlər ki, əslində, çox peşəkarca və müəyyən bir məktəbə sanki sahib olan insanın işlədiyi bu tablolar əslində dolğun bir zəkanın və böyük istedadın nəticəsidir. Ona görə də onlar Səttar Bəhluzadə və Toğrul Nərmanbəyov fenomeni ilə tanış olurlar və sonradan isə onların kolleksiyasında həmin bu rəssamların da əsərləri yer alır. Siz bundan əlavə mətndə belə bir informasiya ilə tanış olursunuz ki, həmin bu kolleksiyonerlər rənglərin necə alınmasına heyrət edirlər. Çünki əsərdəki rənglər həqiqətən də heyrətamizdir. Bununla bağlı Səttar Bəhluzadə ilə qısa bir dialoqu da mətnə daxil ediblər. Həmin mətndə vurğulanır ki, Səttar Bəhluzadə qeyd edir ki, bu Azərbaycan təbiətinin rəngidir. Mən əslində yeni bir rəng kəşf eləməmişəm. Sadəcə 10-15 rəngi bir-birinə qatmaqla Azərbaycan təbiətinin rəngini tablolara, kətana, kağıza köçürə bilmişəm. İndi isə gəlin, mətindən çıxarmalı olduğumuz nəticələrə diqqət yetirək. Mən burada hər iki şəxsin, həm Səttar Bəhluzadənin, həm də Toğrul Nərmanbəyovun rəsimlərini sizə təqdim edirəm. Mətindən çıxarmalı olduğumuz ilkin nəticə bundan ibarətdir ki, Səttar Bəhluzadə və Toğrul Nərmanbəyov öz sənəd əsərlərlə Azərbaycanı dünyaya tanıdan böyük rəssamlardır, böyük şəxsiyyətlərdir. Bundan əlavə bu rəssamların tabloları Azərbaycanın zəngin təbiətini, həmçinin onun tarixini, ənənələrini dünyaya tanıdılmasında böyük rol oynayıb və nəhayət hər iki rəssam öz qeyri-adi tərzləri ilə dünyanın ən məşhur rəssamları ilə müqayisə edilə bilərlər. Demək, xatırlayırsınızsa, biz bu dərslərimizi Azərbaycanın irsi, Azərbaycanı öyrənmək başlığı altında keçirik. Ona görə də hər iki şəxsi Azərbaycanın həqiqətən də qeyri-maddi mədəni irsini yaradan əsas simalar hesab etmək olar. Siz də onların əsərlərini məhz Azərbaycan xalqının yaratmış olduğu qeyri-maddi mədəni irs kimi öyrənə bilərsiniz. İndi isə gəlin ev tapşırıqlarına diqqət yetirək. Ev tapşırığının şərtində vurğulanır ki, cümlədə hansı sözlər termin kimi işlənə bilər, həmin sözlərin mətnində daşıdığı məna ilə terminlərin mənasını müqayisə edin. Cümləmizə baxaq. Bir anın içində hər şey aydınlaşdığı üçün mənim ovqatım tamamilə dəyişdi. Özümdə yeni güc, enerji və nikbinlik hiss etdim.
Görürsünüz, burada olan güc, enerji və niçbinlik sözləri əslində bizim hər gün rastlaşa biləcəyimiz, hər gün eşidə biləcəyimiz sözlərdir. Lakin siz artıq Azərbaycan dili dərsindən əldə etdiyiniz bilgilərə əsasən də deyə bilərsiniz ki, güc və enerji fizikada termin kimi istifadə olunur və hər bir terminin də özünün tərifi və izahı var. Və burada niçbinlik sözünü də biz termin kimi götürə bilərik. Çünki niçbinlik sözü psixologiyada insanların tiplərini izah edən termin kimi də istifadə edilir. Əslində biz cümlənin ümumi məzmununa da diqqət yetirdikdə görürük ki, burada işlənən güc, enerji və niçbinlik sözləri demək olar ki, termin mənasında hansı mənanı ifadə edirsə, mətndə də həmin mənalara yaxın mənalarda işlənmişdir. Növbəti tapşırığımıza baxaq. Mətndə sizdə bu 178-ci səhifədə olan mətndir. İlk cümləni tabeli mürəkkəb cümlə şəklində, ikinci cümləni sadə cümlə şəklində yazın. Gəlin öncə cümlələrimizə baxaq. Toğrul mənə Səttar Bəhlulzadənin başqa bir əsərinin də Parisdə şəxsi qalereyaların hansındasa, hə, yaxşı yadıma düşdü, Louvre-nin qalereyasında olduğunu söylədi. Dedi ki, Qoca Ağac adlanan həmin əsər də ötən əsrin 50-ci illərinin axırlarında çəkilib. İndi gəlin cümlələrin şərtə uyğun necə dəyişdiyinə diqqət yetirək. Baxın, birinci cümləmizi biz tabili mürəkkəb cümləyə çevirəndə bu şəkildə olur. Yaxşı yadıma düşdü. Demək, bu baş cümlədir. İndi baş cümləni izah edən budaq cümləyə keçirik. Toğrul mənə Səttar Bəhlulzadənin başqa bir əsərinin də Parisdə şəxsi qalereyaların hansındasa aydınlaşdırmaya keçirik. Louvre-nin qalereyasında olduğunu söylədi. Demək, bu bizim tabeli mürəkkəb cümləmiz. İkinci cümləmiz isə çeviririk sadə cümləyə. O, Qoca Ağac adlanan həmin əsərin də ötən əsrin 50-ci illərinin axırlarında çəkildiyini dedi. Bu şəkildə cümlələrdən biri sadədən mürəkkəbə, digər isə mürəkkəbdən sadə cümləyə çevrildi. Növbəti tapşırığımıza diqqət eləyək. Mətndə kursivlə verilmiş cümləni həmcins xəbərli cümlə şəklində yazın. Mətndə kursivlə verilmiş cümləyə diqqət yetirək. Bir dəfə mən Səttarın yaradıcılığı ilə bağlı Moskvada çap edilmiş bir kitabı götürüb həmin qalereyaya getdim. İndi burada siz artıq həmcins xəbərlə bağlı müəyyən bir bilgiyə sahibsiniz. Bilirsiniz ki, həmcins xəbərli cümlələrin əsasən bir qrammatik əsası olur, yəni mübtədası bir olur və orada olan həmcins xəbərlər isə eyni zamanda və feilin eyni şəkillərində olmalıdır. Buna görə də biz cümləni bu şəkildə dəyişirik. Bir dəfə mən Səttarın yaradıcılığı ilə bağlı Moskvada çap edilmiş bir kitabı götürdüm, diqqət edin, götürdüm və həmin qalereyaya getdim. Mən götürdüm, mən getdim. Feillər eyni zamanda və həmçinin də eyni formadadır. Buna görə də bizim birinci cümləmiz ikinci cümlədə həmcins xəbərli sadə cümləyə çevrildi. Əziz şagirdlər, indi isə gəlin bu dərsimizlə bağlı ev tapşırığına keçək. Demək, ev tapşırığımız məqalə hazırlamaqdır. Məqalənin mövzusu Azərbaycan rəssamlarıdır. Dərsimizin əvvəlində xatırlayırsınızsa, biz 10-cu siniflər üçün ümumi bir tapşırıq vermişdik. Bu, 10-cu sinifin tədrisinin sonunda hər kəs öz qəzetini hazırlamaqdan ibarət idi. İndi də yenə də həmin qəzetə biz məqalə hazırlayırıq. Həmin məqalə Azərbaycan rəssamları mövzusunda olacaq və məqalənin üslubuna xahiş edirəm xüsusi diqqət yetirəsiniz. Məqalənin üslubu elmi publisistik üslubda olacaq və sizdən xahiş edirəm ki, mətndə işlətdiyiniz terminlərində məqalənin sonunda izahını verəsiniz və izahını verdiyiniz və bu şəkildə tərtib etdiyiniz məqaləni öz qəzetinizə daxil edə bilərsiniz. Növbəti Azərbaycan dili dərsində görüşənə qədər hələlik. Salam, fizika dərsində xoş gördük. Əvvəlki dərsimizdə biz yaylı və riyazi rəqqasda baş verən harmonik rəqsləri öyrəndik. Yəni, qapalı rəqs sistemlərində baş verən harmonik rəqslər öyrəndik. Bu rəqs sistemlərindəki rəqslər müəyyən məhdud fəzada baş verir. Amma əslində, reallıqda, təbiətdə olan rəqs sistemləri qapalı deyil. Daha çox təbiətdə bir-biri ilə əlaqəli olan rəqs sistemlərinə rast gəlinir. Belə rəqs sistemlərində, bu rəqs sistemlərinin birində baş verən rəqs hərəkət onunla əlaqəli olan digər sistemlərə də ötürülür. Və yaxud mühitin hər hansı
hissəsində, hər hansı nöqtəsində baş verən rəqs hərəkət qarşılıqlı təsir nəticəsində onunla əlaqəli olan digər hissələrə də ötürülür. Buna biz mühitdə rəqslərin yayılmasına, bir nöqtədən digər nöqtəyə, bir hissəcikdən digər hissəciyə qarşılıqlı təsir hesabına yayılmasına dalğa deyəcəyik. Beləliklə, bugünkü dərsimizin mövzusu rəqslərin elastik mühitdə yayılması mexaniki dalğadır. Elastik mühit dedikdə, zərrəcikləri arasında elastik qüvvələr təsir göstərən mühit başa düşülür. Bərk mühitlər, mayələr və qazlar elastik mühitlər hesab olunurlar. Deməli, qeyd etdik ki, bir-biri ilə əlaqəli olan sistemdə rəqslər bir nöqtədən digər nöqtəyə ötürülür. Bunu belə bir nümunə əsasında izah edəcəm. Diqqətinizi cəmləyin bu şəklə. Deməli, fərz edək ki, müəyyən bir daş parçasını durğun suya salmışıq. Bu zaman daşın düşdüyü nöqtədən başlayaraq, şəkildə təsvir olunduğu kimi konsentrik halqalar yaranacaqdır. İlk anda bizə elə gələ bilər ki, bu halqalar su kütləsinin bir tərəfdən digər tərəfə daşınması hesabına baş verir. Amma əslində burada su kütləsi daşınmır. Bunu müəyyən eləmək üçün həmin hissəyə yüngül bir cisim, məsələn, tenis topu qoymaq kifayətdir. Görərik ki, tenis topu irəliyə hərəkət eləmir. Sadəcə, müəyyən nöqtə ətrafında aşağıya, yuxarıya rəqsi hərəkət edir. Su kütləsi daşınsaydı, onda o yüngül tenis topunu da aparardı irəliyə doğru. Deməli, dalğa yaranarkən, yəni buna biz dalğa deyirik, suyun səthində yayılan bu hərəkət dalğa adlanır, dalğanın bir növüdür. Dalğa zamanı maddə daşınmır. Amma enerji daşınması baş verir. Suyun səthində yaranan bu dalğa mexaniki dalğaların bir növüdür. Eninə dalğadır. Biz növbəti hissədə eninə və uzununa dalğanın nə olduğunu aydınlaşdıracaq. Deməli, eninə və uzununa dalğa. Əvvəl qeyd edim ki, fizika elmi iki növ dalğanı daha ətraflı tədqiq etmişdir. Mexaniki dalğalar və elektromaqnit dalğaları. Biz bugün mexaniki dalğaları öyrənirik. Mexaniki dalğalar təbiətdə ən geniş yayılmış dalğalardır. Və mexaniki dalğaların tərifini bir daha deyirəm. Mexaniki dalğa dedikdə, mexaniki rəqslərin elastik mühitdə yayılma prosesi nəzərdə tutulur. Mexaniki dalğalar eninə və uzununa olmaqla iki növə bölünür. Eninə dalğa nədir? Zərrəciklərin rəqs istiqamətinə perpendikulyar istiqamətdə yayılan dalğalar eninə dalğalar adlanır. Amma zərrəciklərin rəqs istiqamətində yayılan dalğalar uzununa dalğalar adlanır. Bu nümunədə siz eninə və uzununa dalğaya aid iki nümunə görürsünüz. Deməli, birincidə baxın, uzun bir qaytandır. Bir ucu tərpənməz nöqtəyə bərkidilib, digər sərbəst ucundan tutmaqla yuxarı, aşağı rəqsi hərəkət elətdirsək, qaytanda bax, bu cür dalğanın yarandığını müşahidə edərik. Bu, eninə dalğadır. Rəqslərin qaytanda yayılmasıdır. Burada mühit qaytandır. Eninə dalğada, baxın, qabarıqlar və çökəkliklər bir-birini növbə ilə əvəz edir. Yəni, qabarıqlar və çökəkliklər yaranır. Amma uzununa dalğaya belə bir misal göstərə bilərik. Bəzi cisimlərdə uzununa dalğa elastik yayda yaranmış dalğa kimi misal göstərmək olar. Elastik yayın bir ucu bərkidilir. Digər ucundan ani olaraq sıxsaq və ya dartsaq, tutaq ki, ani olaraq sıxmışıq, bu zaman o sıxılmış halqalar qonşu halqalara təsir göstərərək onları da sıxmağa məcbur edir və sıxılma yayın digər ucuna doğru hərəkət edir. Bu isə elastik yayda yaranan uzununa dalğaya misaldır. Məsələn, uzununa dalğaya digər misalla göstərə bilərik, səs dalğası. Uzununa dalğaya misaldır. Uzununa dalğada bir daha qeyd edirəm, baxın, zərrəciklərin rəqs istiqaməti elə dalğanın yayılma istiqamətindədir. Amma eninə dalğa zərrəciklərin rəqs istiqamətinə perpendikulyar istiqamətdə yayılır. Burada zərrəciklərin rəqs istiqaməti yuxarı aşağıdır. Amma
Dalganın yayılma istiqaməti isə üfiqidir. Yəni zərrəciklərin rəqs istiqamətinə, perpendikulyar istiqamətdə yayılan dalga eninə dalğadır, amma zərrəciklərin rəqsi istiqamətində yayılan dalga uzunluğa dalğadır. Dalga yaranan zaman mühitdəki zərrəciklərin hamısı demək olar ki, rəqsi hərəkət icra edirlər və dalga yaranan zaman mühit deformasiya olunur. Deformasiyanın növündən asılı olaraq biz eninə və uzunluğa dalğaların hansı mühitdə yayıla bildiyini aydınlaşdıra bilərik. Uzunluğa dalğanın yayıla bilməsi üçün, mühitdə yarana və ya yayıla bilməsi üçün mühit dartılma və ya sıxılma deformasiyasına məruz qala bilən mühit olmalıdır. Dartılma və sıxılma deformasiyası zamanı uzunluğa dalğalar yarana bilir. Bu isə bərk cisimlərdə, mayələrdə və qazlarda baş verə bilər. Yəni uzunluğa dalğalar bərk cisimlərdə, mayələrdə və qazlarda yarana və yayıla bilir. Eninə dalğalar isə yalnız bərk cisimlərdə və mayələrin səthində yaranır. Eninə dalğanın baş verə bilməsi üçün mühit sürüşmə deformasiyasına məruz qala bilən mühit olmalıdır. Uzunluğa dalğa zamanı mühitdə zərrəciklərin bir-birinə sıxlaşmaları və seyrələşmələr meydana çıxır. Eninə dalğada da bir daha qeyd edirəm, qabarıqlar və çökəkliklər bir-birini növbə ilə əvəz edir. Dalga sürəti. Biz dedik ki, dalga rəqslərin mühitdə yayılmasıdır. Onda rəqslərin mühitdə yayıldığı sürətə dalganın sürəti deyilir. Dalganın sürətini V bərabərdir. L bölək T şəklində göstərə bilərik. Burada L T zaman ərzində dalganın yayıldığı məsafədir. Dalganın sürəti onun tezliyindən və periodundan asılı deyil. Dalga sürəti mühitin xassələrindən və aqregat halından asılıdır. Bərk cisimlərdə verilmiş dalganın sürəti qazlardakından və mayələrdəkindən daha çoxdur. Yəni bərk cisimlərdə dalganın sürəti ən çox, qazlarda isə ən azdır. Dalga uzunluğu. Dalga uzunluğu bir period ərzində dalganın yayıldığı məsafədir. Biz bir qədər əvvəlki düsturdan L bərabər V vuraq T kimi yazsaq, yəni T müddət ərzində V sürəti ilə yayılan dalganın yayıldığı məsafə V vuraq T-dir. Amma bir rəqs periyoduna bərabər zaman fasiləsində dalganın yayıldığı məsafə dalga uzunluğu adlanır. Lambda hərfi ilə işarə olunur. Lambda bərabərdir V vuraq rəqs periyodu. Böyük T. Lambda bərabər V vuraq T dalga uzunluğunun düsturudur. Biz bu düsturu rəqs tezliyi ilə də ifadə edə bilərik. Period tezliyin tərs qiymətinə bərabərdir. T bərabər 1 bölək nü olduğu üçün yaza bilərik ki, lambda bərabərdir V bölək nü. Buradan V-ni, dalğanın yayılma sürətini lambda vuraq nü kimi tapa bilərik və yaxud da lambda bölək T kimi göstərə bilərik. Bir mühitdən digərinə keçdikdə dalğanın tezliyi və periodu dəyişmir. Amma dalğanın sürəti və dalğa uzunluğu dəyişir. Lambda 1 bölək lambda 2 bərabərdir V1 bölək V2 yaza bilərik. Burada V1, V2 müxtəlif mühitlərdə dalğaların sürətləri, lambda 1 və lambda 2 isə uyğun olaraq həmin mühitlərdəki dalğa uzunluqlarıdır. Verilmiş bir cins mühitdə verilmiş növ dalğanın sürəti sabit qalır. Dalğanın sürəti deməli nə zaman dəyişə bilir? Mühit dəyişdikdə, bir mühitdən digər mühitə keçdikdə və yaxud mühit qeyri bir cins olduqda dalğanın yayılma sürəti sabit olmur. Burada eninə və uzunluğa dalğanın təsvirlərini belə deyək, bir daha göstərmişəm. Bura diqqət edin. Eninə dalğada iki qonşu qabarıqlıq və ya iki qonşu çökəklik arasındakı məsafə dalğa uzunluğudur. Bir daha qeyd edirəm. Eninə dalğada iki qonşu qabarıqlıq və iki qonşu çökəklik arasındakı məsafə dalğa uzunluğudur. Uzunluğa dalğada isə iki qonşu sıxlaşma və ya seyrələşmə arasındakı məsafə dalğa uzunluğuna bərabərdir. Rəqs və dalğa qrafiki. Rəqs qrafiki nəyi göstərir? Rəqs qrafiki göstərir ki, rəqs edən nöqtənin koordinatı zamandan asılı olaraq necə dəyişir? Rəqs edən nöqtənin koordinatının zamandan asılılıq qrafikinə rəqs qrafiki deyilir. Amma dalğa qrafiki, dalğa mənbəyindən müəyyən
el məsafədə yerləşən nöqtənin tarazlıq vəziyyətinə nəzərən yer dəyişməsini göstərir. Burada eninə dalğanın müəyyən bir təsvirini görürsünüz. Bir daha təkrar edirəm. Dalğa qrafiki nədir? Dalğa mənbəyindən müəyyən məsafədə yerləşən nöqtənin tarazlıq vəziyyətinə nəzərən yer dəyişməsini göstərən qrafikdir. Bir tam rəqsə sərf olunan zaman period olduğu üçün bu müddət perioda bərabərdir. Bura isə dalğa uzunluğuna bərabərdir. Bir rəqs periodu ərzində dalğanın yayıldığı məsafə dalğa uzunluğuna bərabərdir. Məsələ həllinə aid nümunə. Diqqət edək məsələyə. Eninə dalğanın birinci və dördüncü təpə nöqtələri arasındakı məsafə 15 metrdir. Dalğanın yayılma sürəti 20 metr bölək saniyə olarsa, dalğanın tezliyini hesablayın. Baxın, bu deyək ki, birinci təpə nöqtəsidir. Biz buna bayaq qabarıqlıq və çökəklik də demişdik. Birinci təpə nöqtəsi, ikinci təpə nöqtəsi, üçüncü təpə nöqtəsi, dördüncü təpə nöqtəsi. İki qonşu təpə nöqtəsi arasındakı məsafə dalğa uzunluğudur. Lambda, lambda, bu da lambdadır. Deməli, onda birinci və dördüncü təpə nöqtələr arasındakı məsafə neçə lambdadır? Üç lambdadır. Bunu ümumiləşdirərək belə demək olar ki, N və M-ci təpə nöqtələri arasındakı məsafə delta D bərabərdir. M çıxaq N lambdadır. Deməli, məsələmizə qayıdaq. Birinci və dördüncü təpə nöqtələri arasındakı məsafə 3 lambdadır. 3 lambda 15 metrdir. Buradan biz dalğa uzunluğunun 5 metr olduğunu alırıq. Dalğanın yayılma sürəti 20 metr bölək saniyədir. Dalğanın tezliyini hesablamaq tələb olunur. Lambda bərabərdir V bölək N olduğu üçün biz buradan N bərabərdir V bölək lambda bərabərdir. V 20 metr bölək saniyədir. Lambda isə 5 metrdir. Alırıq ki, 4 hertz. Deməli, dalğanın tezliyi 4 hertzə bərabərdir. Dalğanın yayılma istiqamətində bir-birindən lambda məsafədə, yəni dalğa uzunluğuna bərabər məsafədə yerləşən iki nöqtənin fazalar fərqi, iki nöqtənin rəqslərinin fazalar fərqi 2 piyə bərabərdir. Bəs bir-birindən müəyyən delta D məsafədə yerləşən iki nöqtənin rəqslərinin fazalar fərqi nəyə bərabər olar? Bunun üçün delta fi bərabərdir 2 pi buraq delta D bölək lambda münasibətini alarıq. Deməli, bu yazdığım düstur dalğanın yayılma istiqamətində bir-birindən delta D məsafədə yerləşən iki nöqtənin rəqslərinin fazalar fərqi düsturudur. Beləliklə, bugünkü dərsimiz başa çatdı. Biz bugün mexaniki dalğa, mexaniki dalğanın növləri mövzusunu öyrəndik. Növbət dərsdə görüşənə dək. Sağ olun. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu Y bərabərdir tangens X və kotangens X funksiyaları və onların qrafiki olacaqdır. Tutaq ki, vahid radiusla çevrə verilib bizə. Teta bucağının tangensinin qiyməti dedikdə, əvvəlcə göstərirəm burada teta bucağı. Bu A nöqtəsi olsun. A nöqtəsinin koordinatları aydındır ki, 1, 0 olacaq. Bu P nöqtəsi olsun. P nöqtəsinin koordinatları kosinus teta, sinus teta olacaq. AQ isə çevrəyə toxunan düz xətt olsun. İndi isə Q nöqtəsinin koordinatlarını müəyyən edəcəyik. Teta bucağının tangensinin qiyməti koordinat başlanğıcından və vahid radiuslu çevrə üzərində yerləşən P nöqtəsindən keçən düz xəttin bucaq əmsalına bərabərdir. Həqiqətən də
Koordinat başlanğıcından keçən düz xəttin tənliyi y bərabər idi k var olsun x-ə. Həqiqətən də x kosinus teta olduqda y sinus teta olub. Onda mən alıram ki sinus teta bərabərdir k var olsun kosinus teta. Buradan k bərabərdir sinus teta bölü kosinus teta, yəni tangens tetanı verir. Onda mən alıram ki bu düz xəttin tənliyi y bərabərdir tangens teta vurulsun x olan. Ona görə biz deyə bilərik ki, hər hansı bir bucağın tangensinin qiyməti koordinat başlanğıcından və vahid radiuslu çevrə üzərində yerləşən P nöqtəsindən keçən düz xəttin bucaq əmsalına bərabərdir. Yəni həmən əmsal tangens teta olur. Ona görə Q nöqtəsinin koordinatları da A1 olduqda Y tangens teta olacaq. Ona görə Q nöqtəsinin koordinatları 1 tangens teta olacaqdır. AQ düz xəttinin uzunluğu, yəni burada AQ toxunandı. AQ düz xəttinin uzunluğu Q nöqtəsinin ordinatına bərabər olacaqdır. AQ düz xəttinə biz tangenslər düz xətti deyəcəyik. Tangens X funksiyasının qrafikini tangenslər düz xəttinin kömək ilə göstərəcəyik. Tangensin qiyməti 0-da 0-a bərabər olduğundan biz deyəcəyik ki, tangens funksiyasının qrafiki koordinat başlanğıcından keçir və x pi böl 2-yə yaxınlaşdıqda, x pi böl 2-dən, yəni kiçik olmaqla pi böl 2-yə yaxınlaşdıqda tangensin qiymətləri müsbət sonsuzluğa yaxınlaşır. Ona görə də x bərabərdir pi böl 2 düz xəttinə biz tangens funksiyasının şaquli asimptotu deyəcəyik. Şaquli asimptotun tərifi bu idi ki, yəni x hər hansı bir nöqtəyə yaxınlaşdıqda funksiyanın qiymətləri müsbət sonsuzluğa və yaxud da mənfi sonsuzluğa yaxınlaşarsa, onda həmən nöqtə bu funksiyanın şaquli asimptotu adlanırdı. Deməli, pi bölü 2 düz xətti tangensin şaquli asimptotudur. Təkcə pi bölü 2 düz xətti deyil, pi bölü 2-nin istənilən bir tək misli, məsələn, x bərabərdir, pi bölü 2 vurulsun 2k plus 1 xətləri tangensin şaquli asimptotları olur. Burada k tam ədəddir, k daxildir zetə. Demək, vahid radiuslu çevrənin birinci rübünü və 0 pi böl 2 intervalını 4 bərabər hissəyə bölək və tangenslər xətti üzərində hər bir bucağın tangensinə bərabər olan nöqtəni qeyd edək. Həmən nöqtədən OX oxuna paralel düz xətlər çəkirik. O düz xətləri ora qədər çəkirik ki, həmən o nöqtələrdəki qiymətlərdən şaquli qaldırılan perpendikulyarları kəsənə qədər və sonra o nöqtələri biz səlis düz xətlə birləşdirsək, tangens x funksiyasının qrafikini almış olaraq. Bu qrafik tangensin 0 pi böl 2 aralığındakı qrafik olur və tangens funksiyası tək funksiyadır. Tangens mənfi x bərabərdir mənfi tangens x-ə. Ona görə biz bu qrafikin 0 pi böl 2 aralığındakı bu hissəsini koordinat başlanğıcına nəzərən simmetrik çevirsək, biz tangens funksiyasının qrafikinin mənfi pi böl 2, müsbət pi böl 2 intervalındakı qrafikini almış olarıq. Yəni, həmən qrafiki çəkib göstərəcəm. Pi bölü 2 və mənfi pi bölü 2 düz xətləri tangens funksiyasının şaquli asimptotudur. Ona görə onların heç birini kəsmir. Və bu qrafik tangens funksiyasının qrafikinin mənfi pi bölü 2, müsbət pi bölü 2 intervalındakı qrafiki olur. Və nəzərə alsaq ki, tangens funksiyası dövrü pi olan və yaxud da periodu pi olan periodik funksiyadır. Ona görə biz bu qrafiki pi vahid sağa və ya sola davam etdirməklə tangensoidlər adlanan tangens funksiyasının qrafikini almış olarıq.
Beləliklə, tangensin dedik asimptotları pi bölü 2-nin təkmisilləridir. Yəni istənilən bir təkmisildir. Burada mənfi də ola bilər, müsbət də ola bilər misillər. Ona görə pi bölü 2-də, 3 pi bölü 2-də, 5 pi bölü 2-də, həmçinin mənfilərində də tangensin təyin olunmamışdır. Bu çəkdiyimiz şaquli bir-birinə paralel düz xətlər tangensin asimptotlarıdır. Və mənfi pi bölü 2, pi bölü 2 intervalındakı qrafikimiz bu idi. Bu qrafiki, yəni pi qədər sağa sola sürüşdürməklə biz ümumi halda tangens x funksiyasının qrafikini almış oluruq. İndi isə tangens x funksiyasının qrafikinə baxıb tangens x funksiyası haqqında biz hansı məlumatları yaza bilərik? Birinci, onu qeyd edə bilərik ki, tangens x funksiyasının qiymətlər çoxluğu, yəni y, y, bərabərdir r-ə. Yəni, mənfi sonsuzluqdan müsbət sonsuzluğa. Nə ən böyük qiyməti var, nə ən kiçik qiyməti var. İkinci, bu funksiyanın maksimumu və minimum nöqtələri yoxdur. Sonra, üçüncü, deyə bilərik ki, bu funksiya tək funksiyadır. Həqiqətən də qrafik koordinat başlanğıcına nəzərən simmetrikdir. Sıfırlar nədir? X bərabərdir pi k olduqda, burada k tam ədəddir, tangens sıfıra çevrilir. Ona görə pi k nöqtələri tangensin sıfırlarıdır. Funksiya hansı nöqtələrdə təyin olunmamışdır? X bərabərdir pi böl 2, üstə gəlinsin, pi n nöqtələrində funksiya təyin olunmamışdır, n daxildir zətə və bu nöqtələrdən o x oxuna perpendikulyar keçən düz xətlər tangensin şaquli asimptotları idi. Funksiyanın tangensin dövrü pi-yə bərabər idi. Çünki tangens x plus pi bərabər idi tangens x-ə. Funksiya istənilən qonşu iki asimptotu arasında isə artan funksiyaydı. İmumən tangens x artan funksiyadır. Yəni biz bunu bütün ədəd oxunda onun artan olduğunu deyə bilmərik. Çünki tangens bütün ədəd oxunda təyin olunmamışdır. Amma istənilən iki qonşu asimptotu arasında artan funksiyadır. Məsələn, mənfi pi böl 2-dən müsbət pi böl 2-yə qədər tangens x funksiyası artan funksiyadır. Və bu intervalda istənilən bir nöqtəni alır. Mənfi sonsuzluqdan müsbət sonsuzluq aralığında olan istənilən bir nöqtəni isə ala bilir. İndi isə kotangens x funksiyasının qrafikinə baxaq. Kotangens x bərabərdir mənfi tangens pi bölü 2 üstə gəlinsin x-ə bərabərdir çevirmə düsturuna görə. Ona görə biz kotangens x funksiyasının qrafikini almaqdan ötürü tangens x funksiyasının qrafikini pi bölü 2 vahid sola sürüşdürəcəyik və alınmış qrafiki o x oxuna nəzərən simmetrik köçürdəcəyik. Və bu dediklərimizi, yəni tangensin qrafikini pi bölü 2 vahid sola sürüşdürüb, alınan qrafiki o x oxuna nəzərən simmetrik çevirsək, biz kotangensin qrafikini almış olarıq. Biz ümumi halda y bərabərdir a vurulsun tangens bx və y bərabərdir a vurulsun kotangens bx funksiyaları haqqında da danışa bilərik. Burada da sadəcə funksiyaların dövrünü müəyyən etmək lazımdır. Bildiyimiz kimi, fx funksiyasının dövrü t7-sə, fkx funksiyasının dövrü isə t bölünsün k7-dir. Sadəcə burada tangensin dövrü və kotangensin dövrü pi olduğundan, tangens bx-in dövrü pi bölünsün b-yə bərabər olur. Dövrü müəyyən edib bu funksiyanı qrafikin qura bilərik. İndi belə bir suala baxaq. Tutaq ki, deyir, y bərabərdir 4 tangens kvadratı x minus 5 tangens x üstə gəlinsin 2 funksiyasının qiymətlər çoxluğunu tapın. Baxmayaraq ki, burada tangens var, biz bu funksiyaya kvadrat üçədli kimi baxa bilərik. Çünki mən tangens x-ə bir t desəm, onda y bərabərdir 4t kvadrat minus 5t üstə gəl 2 alaram
Və burada T istənilən ədədi ala bilər. Çünki tangensin qiymətlər çoxluğu mənfi sonsuzluğa, müsbət sonsuzluğa olduğundan burada T daxildir R-ə. Və biz bu funksiyanın qiymətlər çoxluğunu tapmaq əvəzinə elə sadəcə 4T kvadrat minus 5-di, üstə gəl 2-nin qiymətlər çoxluğunu taparaq. Bu da paraboladır, A-sı 4-dir, müsbətdir deyə qolları üz yuxarıdır. Yəni bunun da ən kiçik qiyməti var, ən böyük qiyməti yoxdur. Ən kiçik qiyməti də M bərabərdir 4AC minus B kvadrat böl 4A üstü ilə hesablayarıq. Bu bərabər olacaq. 4 vurulsun 4, vurulsun 2, yəni 32, minus 5-in, mənfi 5-in kvadrat 25, bölünsün 4 vur 4, 16. Bu da bərabər oldu 16'da 7-yə. Beləliklə, bu funksiyanın ən kiçik qiyməti 16'da 7 oldu, ən böyük qiyməti isə yoxdur. Ona görə qiymətlər çoxluğu oldu 16'da 7-dən müsbət sonsuzluğa. Əziz şagirdlər, bugünkü dərsimizin mövzusu Y bərabərdir tangens X və kotangens X funksiyalarının qrafikləri idi. Çox sağ olun, növbəti dərslər görüşənədək. Xoş gördük, əziz şagirdlər. Bugün 10-cu sinif Azərbaycan tarixi üzrə dərsimiz Şirvanşahlar dövləti 14-cü əsrin sonları, 15-ci əsrin əvvəlləri. Şəki hakimliyi və Səfəvlərin Ərdəbil hakimliyi mövzularıdır. Bugünkü dərsimizdə məhz bu mövzular əsasında söhbət aparacaq. Əziz şagirdlər, bildiyiniz kimi Ərəb xilafətinin dağılması gedişində Azərbaycanda yaranmış müstəqil dövlətlərdən biri olan Şirvanşahlar dövləti Azərbaycan tarixində ən uzun ömürlü feodal dövlətlərindən biri olmuşdu və müxtəlif dövrlərdə bu dövləti müxtəlif sülalələr idarə etmişdi. 14-cü əsrin 80-ci illərində Şirvanşahlar dövlətində, Şirvanşah Hüşəngin dövründə əhalin vəziyyəti daha da ağırlaşdı. Onun həyata keçirdiyi siyasət nəinki yoxsul əhalini, həmçinin feodalları da narazı salmışdı. Və ona görə də 1382-ci ildə baş vermiş üsyan nəticəsində feodallar Şeyx İbrahim adı ilə tanınan və sonradan 1-ci İbrahim kimi tarixə düşmüş Şirvanşah İbrahimi hakimiyyətə gətirdilər. Onun hakimiyyət dövrü 1382-1417-ci illər olmuşdu. Şirvanşahlar dövlətində beləliklə Dərbəndlər sülaləsinin hakimiyyət dövrü başlandı. Dərbəndlər sülaləsi 1382-ci ildən 1538-ci ildə Səfəvlər tərəfindən süqut etdirilməsinə qədər hakimiyyətdə olmuşdu. İndi Şirvanşah İbrahimin hakimiyyət dövrünə və onun siyasətinə nəzər yetirək. Ümumiyyətlə, bu dövr, yəni 14-cü əsrin sonları və 15-ci əsrin əvvəllərində Azərbaycan tarixində Əmir Teymurun və Toxtamışın yürüşləri ilə səciyyəvdir və bu dövrdə Şirvanşah 1-ci İbrahimin fəaliyyəti də məhz deməli, onların hücumlarından müdafiə ilə bağlı olmuşdur. Şirvanşah 1-ci İbrahim onların birindən digərinə qarşı istifadə etmək siyasəti yeridir. Çünki onun qarşısında müxtəlif yollar var idi ki, bu yollardan biri hər iki düşmənə qarşı eyni vaxtda mübarizə aparmaq sərfəli deyildi və yaxud da ki, digər hər hansı bir xarici siyasət yolları bu dövr üçün Şirvanşahlar dövlətinin əlverişi deyildi. Məhz yaranmış siyasi şəraiti doğru qiymətləndirən 1-ci İbrahim Əmir Teymurdan Toxtamışa qarşı istifadə etməyi qərara aldı və ona görə də Şirvanşah İbrahim Teymurlərlə yaxınlaşmağı qərara aldı. Və 1386-cı ildə bildiyiniz kimi Əmir Teymurun Azərbaycana birinci yürüşü baş vermişdi. Bu yürüş zamanı 1-ci İbrahim Qarabağda olan Əmir Teymurun hüzuruna gedir və onunla ittifaq bağlayır. Və bu ittifaq nəticəsində İbrahim Şirvan hakimi kimi tanınır. Və şimal sərhədlərinin mühafizəsi Şirvanşah 1-ci İbrahimə tapşırılır. 1-ci İbrahim həyata keçirdiyi bu ağıllı siyasət nəticəsində Şirvanın iqtisadi, siyasi və hərbi cəhətdən qüvvətlənməsinə kömək etdi. Şirvanşah 1-ci İbrahim Əmir Teymurun ölümünə qədər Teymurlərlə ittifaq münasibətlərini qoruyub saxladı. 1405-ci ildə Əmir Teymurun vəfatından sonra regionda siyasi vəziyyət kəskin dəyişdi və bundan sonra 1405-10-cu illərdə Şirvanşahlar, Cəlairlər, Qaraqoyunlar Azərbaycanda hakimiyyət uğrunda, Teymurlar isə hakimiyyəti əldə saxlamaq uğrunda mübarizə aparırdılar və deməli 1405-ci ildə
Yaranmış vəziyyətdən istifadə edən Şirvanşah İbrahim Azərbaycanı birləşdirmə siyasəti həyata keçirir və bu yolda əsas rəqiblərdən biri olan Teymurləri Kürçay sahilində döyüşdə məğlub edir. Bu döyüşdə Şirvanşah İbrahimin müttəfiqləri Gürcü hakimi və həmsinin Şəki hakimi olmuşdu. Və 1406-cı ildə Təbrizdə Teymurlərə qarşı üsyan baş verir və bu zaman Təbriz əhalisi kömək üçün Şirvanşah I. İbrahimə müraciət edirlər. Şirvanşah I. İbrahim Təbrizə daxil olur və qısa müddəti Azərbaycanı birləşdirir. Lakin Sultan Əhməd Cəlalinin və Qara Yusifin geri qayıtması ilə bağlı olaraq o Təbrizi tərk edir və Şirvana gəlir. Və bundan sonra İbrahimin siyasəti haqqında növbəti dərslərimizdə məlumat verərik. İndi isə Şəki hakimliyi haqqında məlumat verək. Şəki hakimliyi 14-cü əsrin 30-cu illərində meydana gəlmişdi. Bilirsiniz ki, bu dövrdə Azərbaycanda mövcud olan Hülakilər dövləti tənəzzül edir və onun tənəzzül etməsi və parçalanması nəticəsində bir sıra müstəqil dövlətlər meydana gəlmişdi. Azərbaycanın şimalında Şirvanşahlar dövləti ilə yanaşı Şəki feodalları da daxili müstəqillik əldə etdilər. Bildiyiniz kimi, 2-ci Axistanın hakimiyyəti dövründə Şirvanşahlar dövləti Hülakilərdən asılılığı qəbul etmiş və tədricən müstəqilliyini itirmişdi və Hülakilər dövləti tənəzzül etdikdən sonra isə Şirvanşahlar öz daxili müstəqilliyini bərpa etdilər. Həmçinin bu dövrdə Azərbaycanda Şəki feodalları da öz daxili müstəqilliklərini əldə etdilər və Şəkidə hakimiyyətə Oyrat nəsli gəldi və uzun müddət Şəki hakimliyi öz daxili müstəqilliyini qorumaq üçün mübarizə aparmışdı və Azərbaycan tarixində mühüm rol oynamışdı. Şəki hakimliyi Əmir Teymurun yürüşləri zamanı Gürcü hakimi ilə ittifaq bağladı və bu zaman Şəki hakimi olan Seydi Əli Əlincə qalasının müdafiəçilərinə kömək edir və bura yürüş edir. Lakin daha sonra Seyid Əlidən sonra Şəki hakimliyində deməli hakimiyyətə gələn Seyid Əhmədi Şirvanşah I. İbrahim Əmir Teymurla barışdırır və onun Şəki hakimi kimi tanınmasına nail olur. Azərbaycanda bu dövrdə yaranmış feodal hakimliklərdən biri də Səfəvlərin Ərdəbil hakimliyiydi. Səfəvlər sülaləsinin yüksəlişi Azərbaycanda Monqol istilası dövrünə təsadüf edir və 13-cü əsrin sonunda Ərdəbildə Səfəvi Sufi Dərviş təriqəti yaranmışdı və tədricən əhali arasında böyük rəğbət qazanır. Sülalənin adı bu sülalənin banisi Şeyx Səfiyyəddinin adı ilə bağlı idi. Və daha sonralar Səfəvlər siyasi mübarizəyə başladılar və əvvəlcə Şeyx Cüneydin dövründə 15-ci əsrin ortalarından etibarən Səfəvlər uğurlu yürüşlər edir, qənimətlər əldə edir və tədricən Ərdəbildə öz mövqələrini möhkəmləndirirdilər. 1460-cı ildə Şeyx Cüneyd Dağıstana və Şirvana yürüş etdi. Şirvanşah I. Xəlilullah Qaraqoyunlu Cahanşahla ittifaq bağladı. Hər iki qüvvə Səfəvlərin güclənməsindən ehtiyat edirdilər və nəticədə Samur çayı sahilində baş vermiş döyüşdə deməli Səfəvi Şeyx Cüneyd məğlub edildi və öldürüldü. Bundan sonra Səfəvlərin başçısı onun oğlu Şeyx Heydər oldu. Şeyx Heydər 1470-ci ildə Ağqoyunlu Həsən Padşahın köməkliyi ilə deməli Səfəvi təriqətinin rəhbəri oldu. Onlar arasında qohumluq münasibətləri daha da gücləndi və Şeyx Heydərin vaxtında qazi, sufi dəstələri hərbi qaydada təşkil olunurdu. Deməli, onlar 12 imamın şərəfinə, başlarına 12 qırmızı zolaqlı çalma qoydular və ona görə də bu dövrdən etibarən onlara qızılbaş da deyilirdi. 15-ci əsrin 80-ci illərində Şeyx Heydər Dağıstana və Şirvana uğurlu yürüşlər etdi və onun güclənməsi deməli, bölgədə olan dövlətləri narahat etməyə başladı və ona görə də Ağqoyunlu Sultan Yaqub Şeyx Heydərin 1488-ci ildə Şirvana yürüşü zamanı Şirvanşah Fərrux Yasara kömək etdi və Şah Dağın ətəyində baş vermiş döyüşdə Ağqoyunluların və Şirvanşahın birləşmiş qüvvələri qızılbaşları məğlub etdilər və Şeyx Heydər öldürüldü. Bundan sonra Səfəvlərə qarşı Sultan Yaqub sıxışdırma siyasəti yeridir, Ərdəbili işğal edir və Şeyx Heydərin
oğlanları olan Sultan Əlini İbrahimi və az yaşlı İsmail'i əsir alır, onları İstəxir qalasında həbs edir. 1492-ci ildə Ağqoyunlu dövlətində hakimiyyətə gələn Rüstəm Mirzə onları həbsdən azad etdi və Sultan Əlini Ərdəbili müstəqil hakimi kimi tanıdı. Burada Rüstəmin məqsədi hakimiyyət uğrunda mübarizədə Səfəvlərin nüfuzundan istifadə etmək idi. Öz düşmənlərinə qalib gəlib hakimiyyətini möhkəmləndirdikdən sonra Sultan Əlinin nüfuzunun artması Rüstəm Mirzəni narahat etdi və ona görə də 1494-cü ildə Şəməsi yaxınlığında döyüşdə Sultan Əlinin başçılıq etdiyi Səfəvlər Ağqoyunlu qüvvələri tərəfindən məğlub edildi və bundan sonra Səfəvlərin deməli, ağır vəziyyəti yenidən başladı. Ağqoyunlar Ərdəbili zəbt etdilər. Bu zaman Səfəvlərin başçısı az yaşlı İsmail gələcəkdə olmalı idi və ona görə də İsmaili uzun müddət gizləyirlər və onun gələcəkdə hakimiyyətə gəlməsi üçün əlverişli şəraitin yaranmasını gözləyirlər. Və İsmailin hakimiyyətə necə gəlməsi və Səfəvi dövlətinin yaranmasını isə biz növbəti dərslərimizdə sizinlə öyrənəcəyik. İndi isə mövzu ilə bağlı tapşırıqla tanış olaq. Bu tapşırıqda, deməli, mövzumuzda qeyd edilən mühüm hadisələri müəyyən etmək və onları zaman oxunda qeyd etməlisiniz. Deməli, bu tarixlər 1382, 1386, 1460, 1488 və 1494-cü ildə baş vermiş mühüm hadisələrdir. Bu hadisələri müəyyən etməlisiniz. Əziz şagirdlər, bildiyiniz kimi koronavirus dalğası bütün dünyanı öz caynağına almaqda davam edir. Baxmayaraq ki, bu xəstəliyin gücü bir qədər səngisə də ancaq ehtiyatı əldən vermək olmaz. Biz fərd olaraq deməli, öz sağlamlığımızı, yaxınlarımızın sağlamlığını qorumaq üçün qeyd edilən qaydalara hər zaman əməl etməliyik. Bu qaydalar maskadan istifadə etmək, ara məsafəsi gözləmək və hər zaman olduğu kimi şəxsi hiyena qaydalarına əməl etməkdən ibarətdir. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərslərdə görüşənə qədər.